Salam əziz dostlar, bugün bütün Qafqazın şeyhinin çıxışı barəsində sizinlə fikrimi bölüşmək istəyirəm. İki gün gözlədim. Gözlədim ki, görəsən bizim vətəndaşların bu çıxışa münasibəti necə olacaq və iki gün ərzində internetdə çox negativ kommentlər bu çıxışa qarşı izlədim, müşahidə elədim. Hətta çox kəskin tənqidi çıxışları da oxudum və fikirləşdim ki, bu problem barəsində sizinlə bir fikir mübadiləsi yaparaq. Bütün Qafqazın şeyhi çıxış edib söylədi ki, bizim 44 günlük savaşda qalibiyyətimizin əsası İranın dini xadimi olan Həyatullah Xomeyninin verdiyi fətvadır. Çox qəribə çıxışdı, maraqlı çıxışdı. Əslində, bu adam, bu kişi belə bir fətva veribsə, bu yaxşıdır. Düzü, biz onu eşitməmişik. 44 gün savaş ərzində, amma belə bir şey olubsa Azərbaycanın xeyrinə, bu əladır, biz bunu təqdir edirik. Və onu da deyim ki, dini xadimlərin çıxışları çox önəmlidir. Onlar bəzən o liderlər öz çıxışları ilə təlatum yaradə bilərlər, bəzən də o təlatumları sakitləşdirə bilərlər. Hər kəs Azərbaycanda, hər bir Azərbaycan vətəndaşı İranın Ermənistanla münasibətini bilir. Biz neçə illər görmüşük ki, Ermənistana İran tərəfindən mənəvi, maddi dəstək var. Qaz verilib, elektrik verilib, silah ötürülməsini biz gördük İran ərazisindən, hər halda bunları hər şey bilir, mən bunları bir kənara qoyuram. Bir daha təkrar edirəm ki, əgər Ayətullah Xomeyniyə belə bir fətva veribsə, bunu təqdir etmək lazımdır. Amma problem onun çıxışında deyil, problem ondadır ki, bu çıxışı edən bizim dini liderin nüfuzu burada aşağıdır və ona görə belə negativ münasibət ortalığa çıxır. Baxın, əziz dostlar. 44 günlük savaş ərzində biz bir dəfə də bizim dini liderin bu müharibəyə münasibətini eşitmədik. 44 gün ərzində bir dəfə də o bu müharibə barəsində, nə bizim əsgərlərimiz barəsində heç bir fikir söyləmədi. Əslində, bunu da anlamaq olar, bundan da güzəşk etmək olar. Bəlkə də bu, biz dövlətin ali maraqlarına xidmət edən bir hərəkət idi, çünki bilirsiniz ki, elə ermənilər öz qarınlarını cırırdılar, hər yerə təbliğ eləmək istəyirdilər ki, burada xristiyan-müsülman müharibəsi gedir və bizim dinlilərimizə cihata və qazavata çağırsaydı, təbii ki, bunu başqa interpretasiya verib, ermənilər bütün dünyaya tam əksini təbliğ eləyəcəkdilər. Ona görə bunlar güzəşk etməklər, bunu anlamaq olar. Amma 44 günlük savaş ərzində bizim şəhidlərin cənazə mərasimində bir dəfə də olsun bizim dini liderimiz iştirak eləmədi. Buna nə söz? Axı, buna nə söz tapmaq olar? Bir dini adamın, dini liderin, nə ki dini liderin, şeyhdən tutmuş sıravi mollaya qədər işin nədən ibarətdir? Quran oxumaq, Quran tapşırmaq, Quranı izah etmək, təbliğ eləmək və belə mərasimlərdə, əsasında vətən uğrunda şəhid olan insanların cənazə mərasimində, müvafiq mərasimlərdə iştirak etməkdən ibarətdir. Amma bizim dini liderimizi heç kim bu şəhidlərin cənazə mərasimində görmədi. Bilirsiniz, müxtəlif ölkədə dini liderlər var və onların sözləri də bir çox ölkələrdə çox müsbət qarşılanır. Mən bircə nümunə sizə deyəcəm, bir neçə il bundan əvvəl yadınızdadırsa, İsrail və Livan arasında konflikt vardı və bu konflikt nəticəsində 17 şəxs şəhid olmuşdu Livan tərəfdən və Livanın dini lideri Şeyx Nəsrullah o cənazə mərasimində iştirak etdi. Hətta 17 şəhid arasında öz oğlu da var idi. Bir-bir onların başının üzərində Quran oxudu və öz oğluna ən axırıncı, ən sonda ona yaxınlaşdı və bütün dünyanın da məşhur mətbu orqanları, mətbuat orqanları, media bunu işıqlandırdı. Və ona görə də elə dini liderlərin çıxışları yaxşı qarşılanır o ölkələrdə. Bizim də ölkəmizdə dini liderimizin çıxışı belə negativ qarşılanır. Düzdür, bu sözləri deyəndə internetdə yazırlar ki, düz deyirlər, 30 il bundan əvvəl, 1990-cı ildə, 20 yanvar hadisələrində, o faciədə, bizə qarşı olan qətliyamda, mən də o vaxt barikadlarda idim, biz doğrudan da səhərsi günü gözləyirdik ki, hansı dövlət xadimi, hansı bir böyük vəzifədə olan məmur xalqın yanında olacaq, öz sözünü deyəcək və ilk sözü deyən də, ilklərdən biri də bizim dini liderimiz idi, bütün Qafqazın şeyxi idi. Çox yaxşı biz o vaxt onu təqdir elədik, bizim ürəyimiz bir dayaq aldığının sözlərindən xalqın yanında idi və biz də çox sevindik o zaman. Amma üstündən 31 il keçib və 31 il bundan əvvəl xalqın yanında olması bu şəxsin, o demək deyil ki, onun elədiyi bütün səhvləri biz ona keçməliyik.
bağışlamalıyıq. Yox, bu belə deyil, əziz dostlar. Məhz bu son savaş vaxtında bizim dini liderin ümumiyyətlə nə ortalıqda olması, nə də heç bir münasibət göstərməməsi ona qarşı belə negativ münasibət yaradıb. Demək ki, problem nə İranın münasibətində, nə Ayətullah Xomeyninin fətva verib və verməməsindədir. Problem bizim dini liderin burada olan nüfuzundadır. Avtoritetindədir. Təşəkkürlər əziz dostlar. Kanalıma abunə olun, Vətən TV-yə abunə olun. Bir daha sizə diqqətinizə görə minnətdaram. Tanrı sizi qorusun.